Daha bir maraqlı sujetimiz var. Əslində ciddi problemdən söhbət gedir. Dendrologiya institutu var Bakıda və Xəzər rayonunda yerləşir. O institutun əməkdaşları narazıdır. Yeni təyin olunan rəhbərlik, yəni o institut kimin ki adına keçirilib, publik hüquqlu şəxs ki var, onun işçilərə davranışından, onun instituta yanaşmasından ümumi narazıdırlar və bu narazılığı bizimlə bölüşüblər. Bizim əməkdaşlarımız da gediblər ora ki, narazı qalınan şəxsi danışdırsınlar, hansı münasibətlə qarşılaşıblar, nazirliyin də mövqeyi var bu məsələdə, izləyək, sonra müzakirə eləyək. Dendrologiya institutunda çalışan bir qrup alim və elmi işçinin dendrologiya bağındakı publik hüquqi şəxsdən şikayəti var. Onlar iddia edirlər ki, institut işçilərinə təcrübə sahələrindən və avadanlıqlardan istifadə etməyə imkan verilmir. Bizim də institutumuz satılır. Kiməsə satılır, şəxslərə, publik adamlara, alimlərin düşünən beynini, onun nailiyyətini əlindən almaq olmaz. Ömrümüzü biz buna sərf etmişik. Əvvələ oturmağa yer yox, analizlər eləməyə imkan yox. Bizi çox təcrid edirlər və bizim üstümüzə həmişə gəlirlər ki, bunlar hamısı bizimdir. Alim yoldaşlarımız dünyanın 100 ölkəsində alimini ələqə saxlayır. Bizə müraciət edirlər, nadir ağaclarımızı istəyirlər. Biz onu artıra bilmirik, torpağı da əlimizdən alınıb. Publik hüquqi şəxsə müəyyən abadlıq işləri ilə mi, yasa yenidən qurma işləri ilə mi verilmiş bu sahələr institutun fəaliyyətinə çox ciddi zərər vurur. Ümumiyyətlə, bütün fəaliyyətini tamamilə dondurmuşdur. Hətta o dərəcəyə gəlib çatıblar ki, institutun əmlaklarının da bizə aid olmadığını, laboratoriya abadlıqlarının da yaxınlarda əlinizdən alınacağını, hətta sizin burada olmayacaqsınız hökmünü bizə oxuyurlar. İndi onlar heç bir tədqiqat apara bilmirlər. Bütün təcrübə sahələri əlimizdən çıxıb, alimlər öz tədqiqat işlərini, elmi fəaliyyətini normal davam etdirə bilmirlər. Hətta publik şəxs bizə aid olan avadanlıqları, bütün tədqiqat işlərinə əlaqədar olan bütün lazımi mikroskopları, kompüterləri, bütün hər şeyi bizim əlimizdən almaq istəyir. Mən digər tərəfdən bunu müəyyən qədər planlaşdırmış psixoloji təzyiq kimi də dəyərləndirə bilərəm ki, məsələn, hər həftədə bir dəfə gəlirlər ki, bir cihazları götürəcəyik. Alim fikirləşir, alimlər otururlar, fikirləşirlər, nəsə bir məqalə yazmaq, nəsə bir iş görmək istəyirlər, sonra məsələn, bu alimi həvəsdən salmaq. Qeyd edək ki, hələlik institutun köçürülməsi haqqında rəsmi qərar yoxdur. İcra hökumətinin ixtiyarı var eləsin, ancaq qayda qanunla gəlirsən alimlərə ayrıca yer ayırsan, nə qədər laboratoriyadır, onları köçürsən ora, sonra istədiyin sizin haranı sökürsən, nə yetişirsən, özün bilərsən. İki laboratoriyanın gözbəbə bu otağa yığışmışıq, suyumuz yox. İşığımız yox, şəraitimiz yox. Bizə başqa bir yer versinlər, hepsi yox, geçək, o institut, başqa bir institutda yerləşdirsin icra hikməti və yaxud bunun yarısını versin bizə, yarısını götürsün, onu deyiləmir. Deyir, yox, siz buradan çıxıb gedərsiniz, öz hara gedirsiniz, gedin, biz istədiyimizi eləyəcəyik. Müxtəlif növ burada bitkilər vardır, 555 növ bitki növü vardır. Bunların bir çoxu hal-hazır ki, vəziyyətlə əlaqədar məhv olmuşdur və biz tədqiqat apara bilmirik. İnstitutda gənc doktorant və dissertantlar var, hələ müdafiə etmirlər, tədqiqatları davam edir. Amma onların şəraitsizliyindən, bitkilərin, bəzilərinin bitkiləri məhv olub, bəzilərin müxtəlif təmir işlərinə əlaqədar olaraq bitkiləri ilə tədqiqatlarını apara bilmir və onların işləri dayanıb. Mövcud iddialarla bağlı publik hüquqi şəxsin tabi olduğu Bakı Şəhər İcra Hakimiyyəti ilə də əlaqə saxladıq. Cavab belə oldu. Nazirlər Kabinetinin müvafiq qərarları ilə dendrologiya bağı publik hüquqi şəxs yaradılmış və dendrologiya institutunun balansında olan mövcud ərazi və dövlət əmlakı dendrologiya bağı publik hüquqi şəxsin balansına verilmişdi. Qurumun mövqeyinə sadə dildə şərh versək, yəni institut bağın ərazisində olduğu üçün bina və avadanlıqları ilə birgə hazırda publik hüquqi şəxsə məxsusdur. Bəs maraqlıdır. Köçürülmə ilə bağlı rəsmi qərar olmadığı halda alimlər öz işlərini harda və ya hansı şəraitdə davam etdirməlidir? Məsələ ilə bağlı, hazırda rəsmi olaraq institutun tabi olduğu Elm və Təhsil Naziri ilə də əlaqə saxladıq. Qurumun sözçüsü Cəsarət Valihov bildirdi ki, mövcud problemlə bağlı Bakı Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxlanılaraq, institut işçilərinin mövcud narazılıqları ilə bağlı məlumat verilib. Deyiblər ki, müəllim, biz tapşırmış, əgər adamlar nə isə düzgün kommunikasiya etmirlərsə, bunu daha təkrar etməyəcəklər. Hansı təcrübə sahəsində çalışırdılarsa və öz fəaliyyətlərində nəyi edə bilirlərsə, indi də onu edəcəklər. Yəni, bununla bağlı hər hansı bir sıxıntı olmamalı. Gəlib burada kimsə onlara iddia eləmək, iraq bildirmək, yuxarıdan aşağı baxmaq bu düzgün deyil, etik qaydalara sığmır. Ümid edirik ki, problem tezliklə həllini tapacaq. Məsələni diqqətdə saxlayacağıq.